uşaq bağçası və məktəb həyətində, heç yay tətili günlərində belə sükut və adamsız olmur. Uşaq oyun meydançaları da bomboşdur. Deyirlər, apteklərdə tibbi maskalar üçün uzun növbələr düzülür və maskalar bahalaşıb. Fövqəladə vəziyyətin ikinci günü rast gəldiyim apteklərdə növbələr yox idi. Milli valyuta dram isə 10-15 vahid aşağı düşüb, lakin yerli iqtisadçılar hələ ki həyəcan üçün bir əsas olmadığını deyirlər. Deyirlər, cəmaat çaxnaşma içində mağazalarda sabın və tualet kağızı qoymuyub, komalarla alıb evlərinə daşıyırlar. Bugün gəzdiyim mağazalarda belə hallara rast gəlmədim. Torbalarla un alan da görmədim, lakin şayələrin həqiqətə uyğun olmasında şübhə etməyə də heç bir əsasım yoxdur. Metroda da seyrəklikdir. Lakin metro öz həmişəki qrafiki ilə işləyir. Şəhər bələdiyyə rəhbərliyi inandırır ki, xəttə buraxılan bütün ictimai nəqliyyat vasitələri dezinfeksiya olunur. Bu da koronavirusdan qorxmayan sənətkar. O yenə öz yerindədir. Respublika meydanı metro stansiyasının keçidində. Respublika meydanı da heç vaxt belə boş olmuyub. Xüsusilə mart ayının bu günlərində. Meydan Novruz bayramını Ermənistanda qeyd etmək üçün gələn İran vətəndaşları ilə dolu olurdu. Bu ay isə İranla Ermənistan arasında vizasız rejimdə gediş-gəliş də ləğv edilib. Kütləvi gəzinti yerinə çevrilmiş Şimal prospekti bomboş. Opera teatrının qabağı Azadlıq meydanı. Ətrafdakı boş kafelər. Kim bilir sahibləri koronavirusa görə nə qədər ziyana düşəcəklər. Bu da turistlərin çox sevdiyi vernisaj bazarı. Burada müxtəlif suvenirlər, müxtəlif janrda işlənmiş rəsm lövhələri. Ermənistana səfərdən yadigar olaraq 1000 bir xırda və böyük suvenir almaq olar. Bugünlər vernisajda piştaxtaların çoxu boşdur. Fövqəladə vəziyyət elan edildiyinə görə, aprelin 5-inə təyin edilmiş referendumda təxirə salınıb. Lakin referendumda bəli deməyə təşviq edən lövhələr hələ çıxarılmayıb. Alexey Manvilyan, BBC, Yerevan.